Ben Mehmet Opaşa Zakiroğlu. Limanda 1978 yılından işleyirəm. Limanda bir neçə vəzifələrdə işləmişəm. Hal-hazırda texniki xidmət sahəsində kommunikasiya sistemləri ilə əlaqədar olaraq çalışıram. Yaşıllaşdırma mənim uşaqlıqdan hobim olub. Ələt limanına da gələndə gördü ki, Ələt limanı tam səhra kimi ağac yox, yaşıllıq yox. İlk növbədə mənə aid olan su sahəsində biraz yaşıllaşdırma işi apardım və müdiriyyət bunu gördü, işimi bəyəndi, dedi ki, sənin ki bundan başın çıxır, liman rəisinin yaşıllaşdırılmasını sənə həval edirəm, mümkün qədər işindən əlavə bu işlərə köməkli göstərəsən. Elə o gündən başladıq liman rəisini yaşıllaşdırmağa. İndi hal-hazırda 7 hektardan çox sahə yaşıllaşdırılıb. Cürbəcür meyvə ağaclarından tutmuş, dekorativ ağaclardan, güllərdən tutmuş. 7200-ə qədər ağac və gül kolları əkilib. Gördüyünüz kimi liman olduqca yaşıl görkəm alıb. Hələ bu ağaclar böyüyəndən sonra liman daha da yaşıllaşacaq. Çox gözəl görkəmi olacaq limanın. Bizim liman Avropada yaşıl liman statusu alıb. Gələcəkdə hələ biz bu qədər deməyim, hələ bir bundan da çox yerləri yaşıllaşdırmaq fikrimiz var və belə getsə, liman bu zonada ən yaşıl bir sahəyə çevriləcək.